Kanala hoş geldiniz. Abone olmağı unutmayın. Videonu sona qədər izleyin ki, ekstra xəbərlərdə görə biləsiniz. İndi isə xəbərə keçək. Sosial şəbəkələrin erməni segmentində Başnazir Nikol Paşinyanın ətrafı ilə birlikdə ritmik estrada musiqisi sədaları altında rəqs etməsini əks etdirən yeni video yayılır. Milli Az bildirir ki, erməni blogger Amazas Arustamen videonu paylaşaraq yazıb. Baxın, Paşinyanla ətrafı şən musiqinin sədaları altında rəqs edirlər. Sanki ölkəmizin və millətimizin tarixində bu bir aburçu il olmayıb. Əslində Paşinyan yenə sevinməsin ki, Qarabağlı ermənilərin yaşadıkları yerlerin 25% kalıb. Sünikin təhlükəsizliyi sıfır səviyyəsində Ermənistanın suvereniteti kalmayıb. Bəs deyincə əylənmək olar. Amma Paşinyan unutmasın ki, belə əyləncənin pis sonu olub.